Allah subhanahu ve ta'ala Kur'an-ı Kerim'de merhamet kılıp etedi ki أعوذ بالله من الشيطان الرجيم من ذا الذي يقرض الله قرضا حسنا فيضاعفه له أضعافا كثيرة الله تعالى بآية كريمة مرحمت قلب اعتدي كي الله كان چرايلي قرض بردگن كشي بارمي كي الله اونجا بر قنچة برابر كوبيتر برسا ديدي دمك Allah ki qarzı həsənə belə deyən kişi varmı deyilibdi bu orunda. Allah Taala heç nəsə muhtac emas. Bu Allah yolunda kimgədir qarz verib duruşluq bədə iradə qılınadı. Demək heç qanaqa əvəzigə biror bir nəsə istəməsdən, biror da bir menfaət istəməsdən Allah yolunda kimgədir məlum bir miqdardakı malını qarzğa verişdiyiniz Bu go'yo ki Allohga qarz berishligingiz deb ifodalanmoqda. Bu o'rinda bandaning qilgan amali solihlari Allohu taologa qarzi hasana berishlikka ham o'xshatilmoqda. Misol uchun bir amal qilsangiz, namoz o'qisangiz, roza tutsangiz, yoki zakot bersangiz, yoki boshqa amallarni qiladigan bo'lsangiz Allah subhanahu wa ta'ala onu örneğe sizge acir sevap beredi. Cennetten mükafat beredi. Siz ne? Yaxşı amel kılışıngız, qarz berişingizge okşaydı. Allah subhanahu wa ta'ala onun bedelige sizge sevap ve cennet ata etişdigi bergen qarzingizni Allah sizge qaytarışdigige okşaydı. Demek bu ayeti kerimeden malum buradı ki azizler şeriatimizde qarz aldı verdi məsələləri şər'an caiz bu yaxşı əməl bunga əcir mükafat veriladi inşallahü təala